Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Allahın salamı olsun hər kəsə. Bu gün mən qırmızı gilas öküz ürəyi bişirəcəyəm. İstədim sizinlə də paylaşım. Gördüyünüz kimi mən 5 kilo yarım gilas almışam. İndi çəkdəyini təmizləyəcəyəm. Nə qalar? Onu da bişirəcəyəm. Mən gilası çəkmişəm və yaxşı yumuşam. Videoya keçməzdən öncə kanalıma dəstək üçün abunə olmağı, like etməyi və şərh yazmağı unutmayın. Adətən gilası tumçuxardanla çıxardırlar. Mənim əlimə daha çox yatır. Belə loru dildə desək, saç yabası. Saç yabasından istifadə edirəm. Asanlıqla da çiğdi çıxardır. Artıq mən çiğdləri çıxartmağa başlayıram. Çox asan çıxır. Mürəbbənin hazırlanmağını videonun alt qismində qeyd edəcəyəm. Artıq çiğdi çıxartmışıq, tam hazırdır. Gördüyünüz kimi bir boşqab çiğ. Onu da hesablasaq, çəksək yarım kilo çiğ çıxır. Biz öküz ürəyi deyirik, adətən bəzi yerlərdə də şampan gilas deyilir. Mən şirə düzəldirəm, kiloya kilo şəkər tozu əlavə edirəm, kiloya kilo. Gilası əlavə edirəm şəkərin üzərinə və yenidən üzərində şəkər tozu ilə örtürük. Tam yaxşı şirəyə düşmək üçün belə bir üsuldan istifadə edirəm. Çox dadlı, çox ləzzətli mürəbbəsi olur gilasın. Tam açıq yerləri də şəkər tozu ilə örtürük. Hər yerə şirəsi yayılmaq üçün. Və qoyuram şirədə qalır bir qədər. İstəyənlər şərbət də düzəldir, əlavə edir. Artıq gördüyünüz kimi şirəyə düşür. Tam qarışıb bir-birinə, suyu da çıxır. İndi isə qazın üzərinə əlavə edəcəyəm. Artıq qazın üzərinə əlavə etdim.
tam şiriyə düşüb, artıq qarışdırırıq əzmədən. Elə adam var, tumlu da pişirir. Biz çirksiz xoşladığımız üçün belə pişirirəm. Üzərinə 4 dilim limon əlavə edirəm. İstəyənlər limon tuzu da əlavə edə bilərlər. Qarışdırırıq tam limon dadın gilasa qarışması üçün. Artıq gördüyünüz kimi qaynara düşüb. Mən üzünə yığılan kəkləri az-az götürürəm. İndi isə qarışdırırıq. Yenidən pişməyini davam edir. Yenidən pişirirəm. İstəyənlər bir dəfəyə pişirə bilərlər. İstəyənlər də biraz pişirib, söndürüb, yenidən pişirə bilərlər. Amma əzilməyi söhbəti yoxdur. Heç 1 qram da olsun. Gilas əzilmir. Tam artıq gördüyünüz kimi hazırdır. Mən çay içilməsi üçün mürəbbə qabına yığıram. Baxın, heç bir əzilmək söhbəti yoxdur. Çox dadlı görünür. Əziz izləyicilərim, kanalıma dəstək üçün bəyənməyi, şərh yazmağı və abunə olmağı unutmayın. Göz haqqınızı halal edin. Sağ olun, salamat qalın.